Kolumbiyada hamilə qadının bətnindəki döldə hamilə olub. Burranquilla şəhərində həkimlər Monika Veganın USM müayinəsi zamanı onun bətnindəki dölün başqa bir dölə olduğunu deyiblər. Embrion daxilində embrion adlanan bu nadir anomaliya həm də əkiz parazit adlanır. Parazit əkiz heç vaxt inkişafı tamamlamır və öz beyni və ya ürəyi olmur. Dominant əkizi ilə orqanları bölüşmür və tək başına yaşaya bilmir. Həkimlər parazit əkizi böyüdükcə doğulacaq normal körpənin həyatına təhlükə yaradacağını və dərhal qeysəriyyə əməliyyatı keçirməyi məsləhət biliblər. Əməliyyatdan 24 saat sonra yeni doğulan içmə aranında bətnindən qeysəriyyə əməliyyatı ilə beyni və ürəyi olmayan əkiz toxuma kütləsi çıxarılıb. Medvestru-nun xəbərinə görə körpə içmə aranın vəziyyətinin normal olduğu bildirilib.